Ukraynanın keçmiş baş prokuroru Yuri Lutsenko öz Facebook səhifəsində bildirib ki, Ukrayna silahlı qüvvələri 600 nəfərə qədər ekipajı olan böyük desant gəmisini sıradan çıxarda bilib. Bu barədə Ukrayna kütləvi informasiya vasitələri məlumat yayıb. Odessa, işğalçıların gəlişinə 600 nəfərə qədər ekipajı olan böyük rus desant gəmisi vurulub deyə keçmiş baş prokuror bildirib.